Jimmy Carter etiraf edir ki, o 21 yaşındayken 18 yaşlı sevgilisi Rosalyn Smith'le evleneceği dəqiq değildi. Mən Rosalyn'e ilk evlənmə təklifi edəndə o mənə yox dedi. Lakin onun israrı nəticə verdi və cütlük 1946-cı ilin iyulun 7-sində məmləkətləri olan Georgia ştatının Plains şəhərində evləndilər. 75 il sonra sabiq prezident deyir ki, uzun və uğurlu evliliyin sirlərindən biri imkandır. Bizim üzərində razılaşdığımız qayda var idi. Biz öz işimizlə məşğul olmaq üçün bir-birimizə çoxlu imkanlar tanıyırdıq. Həm də birlikdə etməkdən zövq aldığımız şeylər tapmağa və onlara diqqət ayırmağa çalışırdıq. Mənim 62 yaşım olanda biz xizək sürməyə getmişdik. Onun 59 yaşı var idi. Biz quşları izləyirdik, tenis oynardık və balıq tuturduq. Yəni bizim birlikdə etdiyimiz çox ortaq şeylərimiz var idi. Carter deyir ki, bu strategiya hər zaman fikir ayrılıqlarının qarşısını almasa da onların ömrünü qısa tutmağa kömək edir. Biz tez-tez küsürük, amma yatmazdan əvvəl barışmağa çalışırıq. Jimmy və Rosalyn Carterin Amerika prezidentliyi tarixində ən uğurlu evlilikləri olub. Jonathan Alter onun ən yaxşısı Jimmy Carter həyat kitabının müəllifidir. O deyir ki, Jimmy Carter Rosalyn'in 1976-cı il seçki kampaniyası zamanı etdiyi yardım olmadan prezident ola bilməzdi. Siyasi baxımdan onların ikisi arasında daha gözü açıq olan Rosalyn'dir. Ərlə arvadın siyasi baxışları fərqli olsaydı, nə olardı? Məncə onlar çox dava edərdilər. Xoşbəxtlikdən Rosalyn'lə mən çox vaxt razılaşırdıq, xüsusilə də 1976-da. Alter deyir ki, Carterların münasibəti həm tarixidir, həm də misli görünməmişdir. Jimmy və Rosalyn Carterin evliliyi daxilində bu qədər yaxın, Franklin və Eleanor və ya Bill və Hillary'dən çox daha yaxın şəxsi münasibətləri olduğu üçün Rosalyn'in ərinin qərarları üzərində misilsiz təsiri var idi. Mən ona məsləhət verə bilirdim və məncə bizim münasibətimizi inkişaf etdirəndə bu oldu. Bizim bir-birimizə hörmətimiz artdı. Mən onun etdiklərinə hörmət edirdim, o da mənim etdiklərimə. Ondan sonra bizim aramızda heyrətamiz münasibət olub. Carterlar 1981-ci ildə Ağ-Evi tərk edəndən bəri qeyri-komersiya təşkilatı olan Carter Mərkəzi vasitəsilə xəstəliklərə qarşı mübarizə aparıb, dünya boyu demokratiyanı təbliğ ediblər. Bu yaxınlarda isə 90 yaşlarında olan cütlüyün səhhətində problemlər yaranır və onlar məmləkətlərə Plains-ə yaxın bir yerə köçüblər. Onlar dünyada istənilən yerdə yaşaya bilərdilər və bir çox prezident daha sonra öz evindən köçüb. Amma onlar burada təhlükəsizdirlər. Biz onların qayğısına qalırıq. Biz onları sevirik və onlar da bunu bilir. Onlar uşaqlıqdan bəri etdikləri kimi bayıra çıxıb böyüdükləri şəhərin küçələrində gəzməyi sevirlər. Bu şəhər həmçinin onların bir gün sevdikləri balıq göl məkəsinin yanındakı məzarlıqda dəfn olacaqları da yerdir.